Bizim yanaşmamıza, təsəvvürümüzə görə, uzun illər oturmuş təsəvvürümüzə görə münaqişənin bölgədə davamlı xarakter almasında əsas aktorlardan biri, əsas maraqlı qüvvələrdən biri məhz Rusiya idi. Amma son dövrlər baş verən proseslər açıq şəkildə onu göstərir ki, Rusiya münaqişənin onun maraqlarından daha çox rəqiblərinin maraqlarına xidmət etdiyini dərk eləyir və ona görə də iki cəmiyyət arasında münasibətlərin normallaşmasında maraqlıdır. O zaman sual sizin dediyiniz sual yaranır. O zaman münasibətlərin normallaşmasına mane olmaq istəyən, bunu sanki bu alovu körükləmək istəyən qüvvə kimdir? Məsələn, ondadır ki, Rusiya sülhməramlı qüvvələrinin Azərbaycan bölgəsini, Qarabağ bölgəsini tərk etdiyi ilk anda ABŞ-nin verdiyi, sərgilədiyi reaksiyanı təhlil edəndə bu sualın cavabı aydın şəkildə ortaya çıxır. Məsələn, Rusiya sülhməramlı qüvvələri çıxarkən biz ABŞ tərəfindən rəsmi bəyanat nədən ibarət oldu? Rusiya sülhməramlı qüvvələrinin oradan çıxması erməni xalqına xəyanətdir və bu etibarsız müttəfiq hətta terminini belə işlətdilər Rusiyaya qarşı. ABŞ başda olmaqla kollektiv qərb hesab edirdi ki, məsələn, Fransa, bir sıra Avropa paytaxtları hesab edirdilər ki, Rusiya bölgəyə təsir imkanını, buruşaqını əldən verməyəcəkdir. Rusiya sülhməramlı qüvvələrini bölgədən çıxarmayacaqdır. Və çıxarmadıqları üçün Rusiya sülhməramlı qüvvələrinə istinad edərək, Qərb öz maraqlarını reallaşdırmağa çalışacaq. Maraqlı məsələdir, eləmi? Rusiya sülhməramlı qüvvələrinə istinad edərək öz maraqlarını, Qərb öz maraqlarını. İndi gəlin onu açalım. Məsələ nədən ibarətdir? Məsələ ondan ibarətdir ki, Rusiya sülhməramlı qüvvələrinin bölgədə qalması Qərbin Azərbaycan sərhədləri daxilində Azərbaycana ən mühüm təsir rıçağına çevirə biləcəyi separatizmi Azərbaycan bölgəsinə yenidən ixrac etmə şansları, perspektivləri qorunub saxlayırdı. Və Rusiya bunu dərk etdiyi üçün, mən hesab edirəm ki, bu həm də Rusiya tərəfdən bir təklif idi ki, Rusiya artıq gözəl gördü ki, Rusiya sülhməramlı qüvvələrinin bölgədə qalması onun imkanlarından daha çox Qərbə əlavə imkanlar yaradır. Qərbin əlinə təzədən bölgəyə təsir etmək üçün yeni bir rıçağın formalaşmasına imkan verəcəkdir. Yəni, Rusiya qüvvələrinə istinad edərək, din sakinləri adı altında ermənilərin geri qayıdışı, onların içərisində də separatçıların Azərbaycan ərazisində geri qayıdışına təmin etmək, bununla da beynəlxalq təhlükəsizlik mexanizmi formalaşdırmağa çalışacaqlar. Məhz bunu dərk etdiyi üçün Rusiya bu addım atdı. Əslində, Rusiyanın atdığı bu addımla ən böyük zərbəni Qərbin maraqlarına vurmuş oldu. Bu prosesdən Azərbaycan udduğu kimi, bölgə xalqları udduğu kimi, yəni stabillik mənasında, Rusiya öz maraqlarını qoruyub təmin etmək, eyni zamanda klassik mənada formalaşmış imici ilə bağlı əks mövqe yaratmaqla, yəni Rusiya daxil olduğu ərazilərdən heç vaxt çıxmır kimi mövqenin tam əksini formalaşdırmaqla yanaşı, Qərbin də əlindən bu təsir imkanlarını çıxarmış oldu.